Fransada aksiyalar zamanı son sutkada 157 nəfər saxlanılıb. Fransada baş verən aksiyalarda son sutkada ümumilikdə 157 nəfər saxlanılıb. Muğan TV xəbər verir ki, bu barədə xarici kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, bu rəqəm əvvəlki günlərə nisbətən daha azdır. Qeyd edək ki, iyunun 27-sində Fransa polisi 17 yaşlı Əlcəzar əsilli sürücünü öldürüb. Bundan sonra ölkədə ixtişaşlar başlayıb. Bir neçə gündür ki, davam edən etiraz aksiyalarında 1000-ə yaxın adam saxlanılıb, 79 nəfər yaralanıb, 1350 avtomobil yandırılıb, 31 polis bölməsi, 16 bələdiyyə polis bölməsi və 11 jandarma kazarması daxil olmaqla 234 binaya ziyan dəyib.